Əziz dostlar, hörmətli izləyicilər, bu gün biz sizə Xırdalan şəhərinin mərkəzində, Heydər Parkının qarşısında yeni tikili 16 mərtəbəli binanın orta mərtəbəsində ümumi sahəsi 57 kvadrat olan kupçalı, gözəl təmir olunmuş mənzil təqdim edirəm. Təqdimata başladıq qonaq otağından. Əsas yolun kənarında Astanovka dayanacağın 5 metrliyində yerləşir gördüyünüz bu bina. Çox yaxındır, yol qırağıdır, parka baxan binadır. Bir otaqdan iki otağa düzəlib. Əsas kupçalıdır, iki işlək lifti. Suyu, qazı, işığı daimi var. Mətbəxini görürsüz. Mətbəx, dəhliz, hamam, döşəməsi keramaqranit olan hissələr isti döşəmədir. Dəhlizidir. Mənzilin ümumi giriş qapısını görürsüz. Belə bir dəhlizi var. Burada yerləşir sanitar qovşağımız. Çox gözəl, keyfiyyətli materiallardan təmir vaxtı istifadə olunub. Burada yerləşir yataq otağımız. Yataq otağından və mətbəxdən balkona çıxış var. Qiymət 109 min manat təyin olunub, real müştəriyə endirim var. Mənzil haqqında dolğun ətraflı məlumat üçün səhifədə telefon nömrələrimiz qeyd olunub. Zəng vurub məlumat ala bilərsiniz. Bu günə bu qədər. Sağ olun.